Torpağa bir toxum düşür. Sonra o toxum uşağın ana bətrində inkişaf etməsi kimi inkişaf edir, böyüyür. Daha sonra köklər əmələ gəlir və torpağın dərinliklərinə doğru irəliləyir. Torpaqdan faydalanmağa, qidalanmağa çalışır. Yarpaqlar isə torpağın üzünə çıxaraq köklərin mənimsədiyi minerallardan, maddələrdən qidalanaraq səmaya doğru yüksəlir. İnsanın da həyatında belə bir mərhələ var ki, köklərlə torpağın dərinliklərini işləyib, budaqlarını, yarpaqlarını səmaya doğru ucaltmağa, dirçəlməyə çalışır. İnsanın gəncliyi. Gənclik elə bir mərhələdir ki, bu mərhələdə insanın öyrəndikləri, qazandıqları onun həyatını belirləyir. Ağacın kökünün hansı torpaqda kök salmasının ağacın inkişafına birbaşa təsir olması kimi, gənclik dövründə möhkəmlənən köklərin də hansı torpaqdan, hansı mühitdən qidalanması önəmlidir. Sağlam köklərə malik olmaq üçün torpağın altındakı başqa köklərə də dəstək olub, bir olmaq, paylaşmağı, dəstək olmağı öyrənmək lazımdır. Sağlam mühitdə böyüyən, sağlam köklərə sahib olan, bir-birinə dəstək olan gənclik sağlam gələcəyin müjdəsidir. Unutma, gənc xəzinə deməkdir. Bəs sən özünü xəzinə hesab edirsən, elə isə içindəki xəzinənin kəşfinə çıx. Salam olsun bütün gənclərin və özünü gənc hiss edənlərin üzərinə.